Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah'ın izniyle biz 16. dersimize başlayırız. 15. dersimizde Allah'ın izniyle, kömeğiyle biz artık Kur'an-ı Kerim'in Arap dilinde okunuşuna başladık. Yani Bismillahirrahmanirrahim'i yazdık ve müeyyen kaydalar var idi ki onlar ile tanış olup okumaya başladık. Allah'ın izniyle bu dersimizde de kısa surelerden olan İhlas suresinin ilk ayelerini yazıp okuyarız. Elbette biz öten derslerimizde de qeyd etdik ki, yazmak çok güzeldir, yazıdan istifadə etmek lazımdır. Ve inşallah ki biz bu surenin ayelerini yazarıq, çok güzel olar ki siz de öz defterlerinizde bu cür yazasız. Daha tez yaddaşımızda kalar ve sanki gözümüzün önünde olar bu ayeler. İhlas suresini seçmekte məqsədlerimizden biri budur ki, az sayılı ayeleri var, yani 4 ayeden ibarətdir ve ayeleri kısadır ki, inşallah sizin oxunuşunuza bir asanlık getirir. Ve esas meselelerden biri de odur ki, namazlarımızda bu sureden çok istifadə edirik. Buna göre inşallah dedik bu sureni yazaq, oxuyaq ki, inşallah qirayetimizde düzgünlük olsun. Ve öten dersimizde ki biz qeyd etdik, Kur'an-ı Kerim'in 114 suresi var. Tövbe suresi istisna olmak şartı ile 113 surenin evvelinde Bismillahirrahmanirrahim yazılır. İnşallah bu İhlas suresini de yine de biz Bismillahirrahmanirrahim ile başlayarak. Demeli B harfi evvelde bu cür yazılır. Sin ortada bu cür. Mim harfi sonda bu cür. Baxırıq, əvvəl yazını yazırıq, sonra, yəni kəlmənin formasını yazırıq, sonra nöqtəni və hərəkələri. Çünki bu cür etsək, biz vaxta qənaət etmiş olarıq və əks tərəfdən də tez-tez yazılışa sanki bir öyrənmiş olarıq ki, gələcəkdə tez-tez yazmağa. Və Bismillahirrahmanirrahim'i biz ötən dərsimizdə rəngli qələmlər ilə yazdığımıza görə bu dərsimizdə artıq bir rəng qələmlə yazırıq. İnşallah yeni ayələrimizi rəngli qələmlə yazarıq. Bismillah demişdik, burada ə olmalıdır və biraz da uzanmalıdır. Bismillahi sonra deməli, Bismillahirrah, bu da uzanır, Rahmani, sonra növbəti əlifləm, Rahimi, bu cür yazmışdıq təxminən Allah'ın izni ilə. Elbette burada öten dersimizde dediğimiz kimi bu ötürücünü yazsaq da olar, yazmasaq da fark etmez. Oxuyuruq Bismillah. Burada öten dersimizde dediğimiz kimi A demeyek, bir səhvi burada etmeyek. Bismillah A deyek. Sonra buradan bir baş keçid alırıq bura. Ra deyek, R demeyek. Rahman. Rahman demeyek, yani bunu mimi aynen deyek ve biraz uzada. Burada da yine bir baş keçid. Bismillahirrahmanirrahim. Burada da bu uzatmanı inşallah uzatmak lazımdır Allah'ın izni ile. İndi isə keçirik, keçid alırıq yeni suremizin birinci ayəsinə Allah'ın izni ile. Deməli yazırıq bu cür. Bu qaf hərfidir. Üzərində damma gəldisə oxunur qu. Sonra ləm sukunlu. Qul. Qul. Oxuyuruq bu cür. Qul. Allah'ın izni ilə biz gərək bu, əlbəttə bu surəni demək olar ki, əksəriyyət adam əzbər bilir. Amma o başqa hərflərdən ki biz öyrənmişik, onu çalışaq
tamamilə kənarlaşdıraq özümüzdən. Yeni ərəb dilində necə yazılır, necə oxunur, dəqiq o cür biz gərək qəbul edək. Deməli oxuduq. Qul, qul. Sonra hə hərfi əvvəldə bu cür yazılırdı. Qul, hu, və. Oxuyuruq. Qul, hu, və. Qul, hu, və. Bu cür. İlk əvvəllərdə bu cür oxumağımız daha gözəl olar. Yəni hecə-hecə. Qul, hu, və. Qul, hu, və. Sonra artıq biz ötən dərsimizdən qaydamızı bilirik. Əlif, ləm, gəlif ortada. Biz nə etməliyik? Biz birbaş vavdan keçməliyik ləmə qədər. Oxusaq bu cür qul, huvə, Allah səhv oxumuş olarıq. Biz nə etməliyik? Buradan birbaş ləmə qədər bir ardıcıl, yəni birləşməlidir. Oxumalıyıq bu cür. Qul, huvə, Allahu. Qul, huvəllahu. Bu cür oxumalıyıq. Həm də biz təşdid dərsində də, sukun dərsində də öyrənmişik ki, sakin hərf özündən əvvəlki hərəkəyə birləşməlidir. Deməli oxuduq. Qul, huvəllahu. Sonra artıq bu həmzə ilə də biz tanışıq. Bunun üzərində hansı hərəkə olsa, o hərəkə oxunur. Deməli oxuyuruq. Qul, huvəllahu əhəd. Ə da inşallah dalını yazarıq. Burada artıq ayət tamamlanır. Ayət tamamlanır, yəni bu cür sanki biz yazırıq. Əlbəttə, burada ərəb dilində yazılmalıdır. Hələ biz rəqəmləri keçməmişik deyə biz Azərbaycan hərflərinə yazaq. Birinci ayə burada yekunlaşır. Deməli, yekunlaşır. Biz Bismillahı öyrənəndə dedik ki, Bismillahirrahmanirrahim öyrənəndə dedik ki, burada dayanırıqsa bunu deyil, sukun. İnşallah dərsimizin sonunda buna bir açıqlama gətirərik. Əlbəttə. Hələlik nəyi deyək? Oxuyuruq bu cür. Qul, huvəllahu əhəd, əhəd, un demirik. İndi burada bir məsələn siz əzizlərin nəzərinə çatdıraq ki, bizim qarşımıza bu cür gəldikdə bizdə sual yaranmasın. Bu tənvin dammə deyirik buna. Bunun fərqli gələ də bilər. Məsələ Quran-ı Kərimdə bir də görərsiniz, bu cür qoyula bilər, yenə də un oxunur və yaxud baxırıq ki, müəyyən vaxtlarda belə bir formada da gəlir. Belə bir formada da, yəni bunların hər biri un oxunur. Yəni bu cür də, bu cür də, bu cür də gələ bilər. İndi ola bilər, oxuyarsınız, baxarsınız ki, bu cür deyil, bu cür yazılıb. Yəni əvvəlcədən deyirik ki, biləsiniz ki, budur. Bir də baxırıq burada biz Bismillah, buranı biz ə dedik. Bismillah ə ilə oxuduq. Amma burada biz oxuduq bunu A ilə. Bismillah dedik. Burada da deyirik. Qul huvəllaha dedik artıq. Nəyə görə bu belədir? Əlbəttə bunun geniş dərsini keçərik. Amma yeri gəlmişkən inşallah qısa da olsa deyək. Baxırıq Allah kəlməsinə. Əgər Allah kəlməsindən əvvəl gələn hərfin hərəkəsi kəsrədirsə, bu zaman Allah kəlməsindəki ləmin hərəkəsi olur ə. Allah kəlməsindən əvvəldə gələn hərfin hərəkəsi kəsrədirsə, bu zaman Allah kəlməsində olan ləmin hərəkəsi olur ə. Allah kəlməsindən əvvəl gələn hərfin hərəkəsi ya fəthə, ya da dammə olarsa, bu zaman Allah kəlməsindəki ləm hərfinin hərəkəsi olur a. Buna görə biz oxuyuruq. Qul, huvəllah,
Nəyə görə Allah kəlməsinin əvvəl gələn hərfin hərəkəsi ədir, fəthədir. Fəthə və ya dammə olarsa bu zaman biz bunu A ilə oxuyuruq Allahın izni ilə. Bir də bir məsələni də siz əzizlərin nəzərinə çatdıraq. Baxın, şəxsən mən özüm də rast gəlmişəm. Latın əlifbası ilə yazılıb. Burada yazılır K. Bizdəki məsələ kombayn sözünü necə yazırıq? Amma əslində nə ilə? Biz qələm yazırıq. Qələm Q. O, onunla biz oxumalıyıq. Əks halda məna dəyişə bilər. Baxın, qul D deməkdir. Amma kul Y deməkdir. Nəuzu billək görün. Nə cür bir mənaya gələr ki, Allah Taala buyurur, Peyğəmbərinə deyir, Qul huvəllahu əhəd. De o Allah əhəddir, təkdir. Amma biz, əstəğfurullah, nəuzu billah, kul desək, görün, adam heç tərcümə də etmək istəmir. Tərcümə tamam başqa bir fərqli olur. Ona görə gərək biz çox diqqətli olaq, çalışaq Allaha xatir, namazlarımıza xatir, ərəb əlifbasını öyrənib bu cür oxunuşlardan istifadə edək. İkinci ayəmizə Allahın izni ilə keçid alırıq. Deməli, baxırıq, əlif, ləm əvvəldə gəlib. Biz ötən dərsimizdə artıq öyrənmişik əlifləmin əvvəldə gəlsə nə etməliyik? Baxırıq, Allah kəlməsidir. Artıq biz öyrəndiyimizə görə bilirik. Biz bunu necə oxumalıyıq? Sanki burada bir ə var. Oxuyuruq. Allahu. Bayaq dediyimiz kimi baxırıq. Ədi deyə Allah kəlməsindən əvvəl. Ona görə bu yenə A ilə oxunur. Allah. Baxırıq. Allahu. Allahu. Sonra davam edirik ayəmizə. Deməli, burada yenə də artıq ikinci ayəmiz bitdi. Baxırsınız, kiçik ayələrdir. Burada oxuyuruq necə? Allahu əs-Samad oxusaq biz səhv etmiş olarıq. Nəyə görə? Burada da baxırıq ki, burdan, axı biz demişik, əlif, ləm ortada gələrsə, ondan sonra gələn hərfin hərəkəsi, yəni təşdidi varsa, təşdid varsa bu zaman əlifləm oxunmur. Əlifləm də oxunmasa burada qalır sakin hərf. Sakin hərf özündən əvvəlkinə birləşməlidir. Ona görə biz bu damməni birbaş bura sad hərfinə birləşdirməliyik. Oxuyuruq. Allahu samed. Samed. Burada da çox diqqətli olmaq lazımdır. Hətta yazılarda da biz görürük və deyilişlərdə də rast gəlirik ki, səməd deyilir. Allahu samed. Allah ehtiyatsızdır. Allahu samed. Allah ehtiyatsızdır. Tərcümə bu cürdür. Amma burada başqa bir səmədlə desək pis bir mənaya gəlir. Yenə də bayaq dediyimiz kimi biz istəmirik bu cürdə heç tərcümə etmək, heç zeyinimizdən də çalışırıq keçirməyək. Ona görə çox diqqətli olmaq lazımdır. Bu hərflərin üzərində çalışmaq düzgün oxunuşu inşallah gərək biz əldə edək. Allahu samed. Bir də bir məsələ də var. Məsələ Bismillahirrahmanirrahimdə bunu daha asan, rahat görmək olar. Baxın, burada bismi bir kəlmədir, Allah bir kəlmədir, Rahman, Rahim. Bunlar hər biri, burada 4 dənə kəlmə var. Amma baxın, araları da təxminən biz eyni qoymuşuq kəlmələr arasında. İnşallah buna da diqqət yetirərsiniz. Biz təzə başlayan, Quran oxunuşuna təzə başlayanların yazılışında da baxırıq ki, o səhvləri görürük. Səhvlər nə olur? Əlifi, məsələ, yazır burada, ləmi yazır burada. Əlif, ləmə xeyli ara verir. Bu cür olmaz. Bir də ki, məsələ, biz əvvəl dərslərimizdə öyrəndik ki, 6 dənə hərfimiz var, özündən sonra ona hərf birləşmir. Baxın, əlif, görürsünüz, birləşməyib. Ra
birləşməyib. Burada da yenə baxırıq ki, yazırlar ər, ra, amma həni xeyli aralı. Bu cür də olmaz. Çalışmaq lazımdır ki, bunun bir kəlmə olmağı bilinsin ən azından. Bunlara da diqqət yetirmək lazımdır Allahın izni ilə. Deməli, burada indi əsas bir məsələni də siz əzizlərin nəzərinə çatdıraq. Baxın. Ayələrin sonu demək olar ki, hələlik biz öyrəndiyimiz əlbəttə mədlər var, başqa qaydalar var. Onları inşallah vaxtı gəldikcə biz siz əzizlərə çatdırarıq. Ayələr fəthə ilə, kəsrə ilə, necə ki Bismillahirrahmanirrahim kəsrə ilə qurtarır. Dammə ilə, necə ki bu son ayəmiz dammə ilə qurtarır. Tənvin kəsrə ilə və tənvin dammə ilə. Necə ki, burada tənvin damma ilə qurtardı. Ayələrimiz bu cür yekunlaşır, qurtara bilir. Əlbəttə, tənvin, fəthə Allahın izni ilə onda biraz fərqlilik var. Onu inşallah gələcək dərslərimizdə hansı ayədə gəlsə, o barədə çalışarıq, deyərik siz əzizlərə. Deməli, biz burada nə edirik? Ayələrimiz bu 5 əlamət ilə yekunlaşarsa, biz orada dayanırıqsa, yəni vəqf ediriksə, vəqf deyərlər dayanmağa, biz orada dayanırıqsa, bunların hamısını biz sukun ilə, yəni əsli, təbii deyil, süni deyək, belə bir sukun ilə əvəz edirik. Yəni necə ki, burada məsələ oxuduq, qul huvəllahu əhəd. Baxırsınız, burada undur, amma biz əhəd dedi. Baxın, sanki təxminən bu cür. Sanki bu cür biz bunu bərabər edirik. Sanki biz bunu bərabər edirik sukuna. Sukunla biz bilirik də ya bu cür də yaza bilərik, fərq etməz və yaxud bu cür. Deməli biz bu 5 dənə əlaməti ayələrin sonunda gələrsə, biz nə vaxt bunları gördüksə dayanırıq və dayandığımızda sukun edirik. Məsələ əvvəldən oxuyuruq. Bismillahirrahmanirrahim. Baxdınız, burada biz neynədik? Sukun. Burada sanki yerləşdirdik. Burada da qul huvəllahu əhəd. Əhədun, amma əhəd. Biz burada neynədik? Sukun əlaməti sanki qoyduq. Burada da Allahu samed. Samedudur, amma biz neynədik? Samed. Bu cür oxuduq. Allahın izni ilə bunlara diqqət yetirərik. Elə başa düşürük ki, bu gedişlə tezliklə böyük surələri də oxumağa başlamaq olar. Deməli, öhdəmizə düşən iş biz nə etməliyik? Bu yazdığımız ayələrdən dəftərlərimizdə yazırıq. Allahın izni ilə çox yazsaq daha gözəl olar. Və artıq bizə bir Qur'an-ı Kerim lazımdır ərəb dilindəki biz yazdığımızı və siz də həmən Qur'anlarda baxasız. Çox gözəl olar ki, bu Qur'an-ı Kerim ərəb dilində oxuyan bir şəxs olay sizin yaxınlığınızda, ondan da istifadə edəsiz, müəyyən sualları soruşasız və yaxud siz oxuyasız, onlar dinləsinlər ki, siz düz oxuyursunuz, səhv oxuyursunuz, bu işlərdə bir yardımcı olsa çox gözəl olar. Assalamu alaykum ve rahmetullahi ve berekatuhu.